Mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı yox. Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində bunu deyib. Dövlət başçısı bildirib ki, heç bir qanunsuz hərəkət ola bilməz. Heç bir torpaq zəbt oluna bilməz. Məmurlar öz yerini, yerlərini bilsinlər. Öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin. Şuşanın ərazisinin ölçüsü 300 hektardır. Mən qoymamışam ki, bir dənə də daş-daşda qoyulsun. Çünki birinci təhlil aparmalıyıq. Ondan sonra o tarixi binaları bərpa etməliyik. Necə bərpa etməliyik? Bunu mən də deyə bilmərəm. Mütəxəssislər deməlidir, biz indi cəlb eləmişik. Yoxsa bütün bu işlər kənarda qala-qala biri durur ki, mən filial açıram, biri deyir ki, mən zastav açıram, biri deyir ki, mən fövqəladə hallar açıram. Vallahi adam söz tapmır. Mən söz tapmışam. Onlara elə söz demişəm ki, onlar o sözü unutmayacaqlar. Azərbaycan vətəndaşlarına da deyirəm. Və bərpa işləri ilə bağlı görüləcək işlərdə mütləq ictimai nəzarət olmalıdır. Olmasa, bax, bilin, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Mən bir məsələ də demək istəyirəm ki, mən indi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər dikilib ora. İndi oraya elə bil ki, hücum gözləndir. Zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin, oranı mənə, buranı sənə. Mən bunların hamısını cəzalandıracağım. Hamısını. Necə lazımdır.